Selam, ben Biri. Yadınızda size mesaj yollamıştım. Aldınız mesajımı. Güzel, hanım beni çağırır diye. Biri olsaydı bu pulu dostuma köşelerdi. Biri olsaydı kamuda ödenişler ederdi. Biri olsaydı beni digital kart açardı. Artık bunların hamısı için hayatınızda Biri var. Hemşe sizinle olacağım. Eminim ki siz de beni seveceksiniz. Bir bankı izlemeye devam edin. Hele çok görüşeceğiz. Biri Bank. Mənim rejissorluq elədiyim tamaşada oynayacaqsan? 100% sən demisən bunu Yusif mənim eləsin. Ofeli, valla mən heç nə deməmişəm. Amma biləndə sevindim. Yenə əvvəlki bir yerdə olacaq. Tamaşaları hazırlayacaq. Nə əvvəlki kimi, nə tamaşalar hazırlamaq. Heç nə, heç vaxt əvvəlki kimi olmayacaq. Başa düşmürsən bunu. Və mən səndən işləmək istəmirəm. Ofeliya. Mən axı Yusif müəllimə dedim ki, bir şərtlə razılaşa bilərəm səni teatra qayıtmağa, amma ki, biz bir tamaşaya salmasın. Axı, niyə belə elədi? Axı, niyə? Deməli, mənim teatra qayıtmama sən razılıq verməsən. Ey, məni özünə can bilən canan, canından... Bunu Yusifin etiraf eləməyə çox yaxşı oldu. Deməli, hələ də mən sürürsəm. Ardasan indi. Ey, məni özünə can bilən canan, canından can çıxır, ardasan indi. Deyirdin kədərə, atmaram səni. Həsrət məni yıxır, ardasan indi. İkinci körpə həm zəif olduğu üçün, həm də nəfəs almağında problem var deyə küvəyizə yerləşdirdik. Analarının vəziyyəti necədir? Yaxşıdır. Aylandan sonra görə bilərsiniz. Həkim. Bəli. İkinci uşaq yaşayacaq da, hə? Biz də bunun üçün çalışırıq. Çalışın, çalışın. Əlinizdən gələn eləyin. Əgər o uşaqa bir şey olsa. Əlimizdən gələn eləyəcək. Çalışacaq, yaxşı olsun. Nailənin atası bu kişidir. Qızım, mən sənə görə Rəşidin evindən çıxdım. Amma birə-bir doğru getdin. Rəşid məni məcbur elədi. Dedim, ora gedəndən sonra bəlkə həyatımda bir dəyişiklik eləyə bildim. Ölçək də mənim həyatım. Ölçək! Dayı, dayı, nə oldu sizə? Yaxşısınız? Siz kimsiniz? Mən Nailənin keçmiş müdürüyəm. Yəqin elə, siz də Rəşid kimin ona nifrət edirsiniz, hə? Onun bu günə qalmasının günahkarı mənəm. Mən... Dayı, xahiş edəm, öz üzü yormayam. Nailə, yaxşı qızdır. Mən pis atarım. Ona yaxşı tərbiyə verə bilmədim. Onun həyatını körladım. İndi, gec də olsa, bu qoca yaşında ağlım başıma gəldi.
İsteyirəm kızımla barışım. Onu yanıma getirin. Razı olmur. Dayı, heç nə üçün gec deyil. Axı, Nalənin ürəyinə o təzə nail ola bilərsiniz. Sınmış istəkanı yapışdırmaq qeyri-mümkün. Dayı, siz Rəşidin yanında qalırdınız, düzdür. Gəlin, xahiş edirəm, aparım sizi onunla. Yox. Mən dahi o evə getmərəm. Sən məndən narahat olma. Get. Get. Dayı, onda burada mənim nömrəm var. Xahiş edirəm. Bir şey lazım olsa mütləq zəng et. Günay, içeri keç. Ehtiyac yoktu, buraya yaxşıdım. Sözün düzü, Fərəhlə belə görüşməyin mənə ümid verdi. Biz həmişə belə olacaq, hə, Günay? Əlbəttə ki. Amma geçdim, mən gedim. Kızım, sen keç içəri, mən Günayı ötürüm, gəlirəm, yaxşı? Hələlik. Hələlik. Günay. Mətləb, ehtiyac yoxdur. Mən özüm gedərəm, yaxşı? Günay, sənə bir söz demək istəyirəm. Fərəhlə belə dostlaşmağın mənə ümid verdi. Bu evin qapısı həmişə açıqdır. Biz həmişə səni gözləyirik. Mətləb, mən bu evə bir də gəlməyəcəm. Və bu bizim yaxınlaşmağımız demək deyil. Mən bura gəlmişəmsə Fərəhə görə gəlmişəm. Başqa heç bir şey. Deyəsən, bu tərəfə getdi axı. Hə, ana? Yaxşı, narahat olma. İndi? Yaxşı, gəlirəm. Oldu. Çox sağ ol. Çox sağ ol. Hər şeyə görə çox sağ ol. Kişi adamsan. Yəni, söz vermişdin, sözün üstündə də kişi kimi dayandın. Nəyi deyirsən? Borcu görə də. Borcumu qaytarmışsan. O təzə malların alınmasında da kömək elədin. Sağ ol. Borc məsələsini qardaşımızın elədiklərimi yadında saxlamıram. Bugün mən sənə, sabah sən mənə. Əlbəttə ki. Parça işi ilə bağlı nə fikirləşdim? Hələ sən deyən gündən ağlımdan çıxmır. Amma mənim vəziyyətimi də görürsən də. Borcu da sən ödədin, yenə də sağ ol. Düzdür. Onda belə görürəm, alınmayacaq bu söhbət. Yox. Qərar verməyə tələsmə. Gözdə çünki məndə bir-iki tanış var, onlara demişəm,
Hamıdan cevap gözləyirəm. Ofeliya teatra gələcəkdim də, orada danışardıq. Yusuf müəllim, gözləyə bilmirəm, ürəyim partlayırdı. Niyə belə bir şey elədiniz axı? Niyə mənimlə Rəşidi eyni tamaşaya saldınız siz? Mən bu tamaşanı işləyə bilmərəm, mənə bağışlayın. Ofeliya. Yusuf müəllim, axı biz sizinlə danışmışdıq ki, mən Rəşidin teatra qayıtmağına razılaşıram, amma o şərtlə ki, siz bizi eyni tamaşaya salmayacaqsınız. Niyə axı belə bir şey elədiniz? Düz deyirsən, biz belə razılaşmışdıq. Amma mən fikirləşdim ki, bu tamaşada, bu obrazı Rəşiddən başqa heç kim oynaya bilməyəcək. Həm də bu tamaşada təkcə Rəşid olmayacaq şaktör kimi. Məsələ biraz profesional yanaş. Yusuf müəllim, siz axı bilirsiniz ki, mən o insanla ünsiyyət belə qurmaq istəmirəm. Ofeliya, bu sənin işindir. Xahiş edirəm, şəxsi məsələləri qırağa qoy. Bu işə rejissor kimi yanaş. Necəsən? Yaxşı, sən necəsən? Sağ ol. Dünən nə qədər zəng elədim, cavab vermədin. Əslində görürdüm zəngləri, amma biraz tələsirdim deyə ona görə cavab verə bilmədim. Hara tələsirdin? O dediyim sənədlər var idi. Onları çatdırmalıydım. Sən necə oldun? Dedin, ailəvi problemlərim var. Problem hələ qalır, amma belə yaxşıyım. Sən yanımda olanda hər şeyi yaddan çıxardıram. Mən də. İnsanın yanında inandığı, güvəndiyi adam olmağı yaxşı şeydir. Düzdür, həyatımı yalan dəyişdi. Amma ümid edirəm ki, bizim aramıza heç vaxt yalan girməz. Yaxşı, vaxt istirməyək, gedək gəzək. Keç. Bugün teatrda məşq olacaq deyə səni bura çağırdım. Burada əsas Kefli İskəndərin monoqudur, onu yaxşı-yaxşı məşq eləmək lazımdır. Baş üstə, hara desən gələrəm. Amma səndən çox xahiş edirəm, artıq əski söhbət olmasın, tez, normal, rahat məşqimizi eləyib bitirək, yaxşımı? Yaxşı, nə vaxt deyirsən başlayaq. Başlayaq. Nə lazım? Mən çox böyük axmaqlıq elədim. Rəşid, burada belə söz yoxdur. Oxuyuram qulaq as. Bu sözləri sizə deməkdə elə xəyal eləməyin ki, mən sizi pisliyib, özümü tərif eləmək istəyirəm. Mən çox böyük axmaqlıq elədim. Bir yerdə çəkilmiş şəkillərimizə baxıb, gözlərim dolanda bunu lap yaxşı başa düşdü. Ofeliya, mən sənin
arzularınla, hislerinle oynadım. Bağışla mən. Bağışlamağa layık değilimse yine de bağışla. Çünkü sen bana ne kadar nifrət eləsən de bilirim ki sen de beni sevirsin. Sözlerimle bunu inkar eləsən de gözlerim başka şey değil. Bilirim ki sen de benim için darıxırsın. Mən hələ heç kim üçün bu kadar çok darıxmamışım. Hələ heç kim üçün bu kadar çok ağlamamışım. Heç kim bu kadar çok kucaklamak istememişim. Allah, bravo, bravo. Çok güzel aktörsen, çok güzel aktörsen. Ama senin nece bir aktör olduğun benim çok yaxşı yadımdadır, Rəşid. Ve senin indi dediklerinin benim için piyesten hiçbir farkı yoktu. Bəli, Yusuf müəllim. Nə? Qozan Alənin atasıdır. Sen keyfin lap yaxşıdır ha. Şey adamın kardeş kimi ortağı olanda keyfi yaxşı olar da. Bütün meselelerimi həll edib. Sen problem var idi ki? Ha biraz borcu meselesi var idi. Onu həll edib. Bəs mənim niye haberim yoktu? Kardeş, İlkin istemedi ki sen eşidib pis olasın. İlkin, biz aileyik oğlum. Belki hiç dostunun köməyinə ihtiyacı olmayacaktı. Elbette. Mənə deseydi, elbette olmayacaktı. Yok, bilirəm ama ki bu ortağım kardeşdən də artıq deyə mənə. Bütün mənim, yəni işimi mənim işimi, məndən daha çox fikirləşir. Mən nə sənə əmanət. Hər adama güvənmə. Yok, əmi, bu güvənləsi adamdır, etibar olunası adamdır. Biz sənə inir, biz təzə mallar almaq istəyirik. Hem de ki mağazalarımızın sayını 1'e 5 artırmak istedik. Ondan sonra işimiz gidecek. Hop yaxşı. O kardeş dediğin ortağını bir gün getir burada bize tanış olaq. Ola? Ne var, ne çağırmışsan? Darıxmışdım sənin üçün. Nədir, yenə qovurlar evdən? Ağılın özvə getməsin. Sən nə vaq adam olacaqsan? O, yəni o sözün mənasını da bilirsən sən? Mən çox şey bilirəm. Sənin xəbərin yoxdur. Onda danış da, mən də qulaq asım, maraqlıdır. Utanmırsan, yaşlı adamı o vəziyyətə salmışsan. Qocanın sənin atan olduğunu bilirəm. Nə ağzıba gələni danışırsan? Qoca kimdir? Mən başa düşmədim səni. Sən yaxşı bilirsən mən nə danışıram.
bırak. O günlerde bu eve ona göre gelmişti. Elsek de bu pisliklerinden. Özün sahibi çıkabilirsin Atab'a, imkan vermeyen bir yanda kalsın. Ata bilirsen kime deyirir? Senin atan kimlere. Hansı ki uşaqlarının karşısında məsuliyyət daşıyır. Onları boya başa çatdırır, şəxsiyyət edir. Sənin mənim atamdan heç bir fərqin yoxdur. İkiniz də gicbəsərsiz, ikiniz də səfilsiz. Sadəcə olaraq, sən mənim atamdan fərqli olaraq uşaqlarımın yanına vaxtında qayıtdın. Ən azından hələ onları böyütməyə şansım var. Mənim atam isə məni bədbəxt elədi, qoydu, getdi. Haradadır? Onu görüb gedəcəm. Yuxarıdadır, amma niyə belə tez gedirsən ki? Bura sənin öz evindir. Nə qədər istəsən qala bilərsin. Eşitdim. Mənə görə Bəhramla aran dəyib, hə? Çox sağ ol. Həmişə bilmişəm ki, sən məni çox istəyirsən. Sənin bu münasibətin məni lap kövrəkdi. Çox sağlı ehtiyac yoxdur. Qızım, o Bəhram var ha. O Bəhram indi özünü başqa cür də apara bilər. Amma yadından çıxartma. Bir gün gələr, mənə elədiklərini sizə deyirlər. Sən səhv başa düşmüsən. Bəhramla aram dəyə bilər. Amma biz düşmən deyilik. O sənin atanı öldürmək istəyir, ha? Nə sən onu pisliyə eləməyini istəyirəm, nə də onun sənə. Qanı qanımızdan olmayan adama görə... Ananın yanına gedirəm. Buyurun, kim lazım idi? İndi deyəcəklərimi qulağında sırğa ilə və heç vaxtda çıxartma. Birinci də görüm sən kimsən? Mən İlkin əmisi oğluyam, qardaşıyam. Sən də özvü yığışdır. O yiyəsiz deyil. Bu nə danışıqdır? Əmin oğluna xeyirdən başqa neyin əmişdir? Əmişə gedirəm! Sən qabağındakı uşaq deyil. Kömək eləyəm mən, adı çıxan sən. İlkin ola bilər səhv başa düşür. Mən onu heç nə deməmişəm. Sən elə türküsən ki, onu özvü yaxşı göstərib onun əlində olanları alacaqsan da. Qaraş, o mənim ortağımdır, dostumdur. Ona niyə pisliy eləyim axı? Mən imkan verməyəcəm İlkin sənə torba tursun. Gel bu onun yanında da belə danışıb, aran qızışdırma. Aran qızışdıran mən deyiləm, sənsən. Mən imkan verməyəcəm ki, İlkin sənə inansın. Sən planını pozasan mən, deyən. Ki, çıx, rədd ol, get burdan. Niyə gedib Rəşidə yalvarmısan ki, məni bağışlasın, hə? Sən nənəm, cavab ver də! Qızım, mən səndən küçədə görüşmək istəmirdim. Qızım, mənim ürəyimdə sənə aid o qədər arzularım var ki, ancaq bilirəm ki, bunların heç biri yerinə yetmir. Toy eləmək, səni ax paltarda, gəlin paltarında yola salmaq, evinə gəlmək istəyər. Sən qapını açanda sənin ucağında öz nəvəmi görmək arzusunda idim. Sən məni otağa dəvət edib, çay süfrəsinə dəvət edib, çay içərdik, çörək yerdik, bir mehriban ailə olardıq. Bu idi mənim arzularım, amma bilirəm ki, bunların heç biri heç vaxtı yerinə yetirilməyəcək.
çocuğum dersi düşmeden yere, hayala giden yolda. Niye ki ben senden canım vermem? Niye? Cevap ver de bana! Ne istiyorsan benden? El çektim Mehmet Hatun'la, seni görmek istemem, seni görmek istemiyorum! Rett ol! Hala! Ne inirsen sen? Başın harap oldu. Dayı ne oldu sana? Ne oldu sana? Tezele tezele yardım çağır. Tezele zeyn vur. Ben ne oldu? Zengele tezele yardıma. Ay kız. Dur git bana kofe düzelt. Sen ne vaxtdan kofe sen olmuşsan? Elə bugündən. Mən hazırlayaram. Fərəh bacarmaz. Qaynana. Daş daşınır. Kofe düzeldir. Telefonla düzeldəsən kofeni. Sənə kofe lazım deyil. Hazırlayıp gətirirəm də. Bütün gün o telefonla nə oynuyorsan sən? Telefonu qoy bura, elə get. Gələndə oynayarsan. Sən də dur, get otaqda mənim köynəyim var, onu ütülə. El eləmək mətləbə deyim ki, günahın başını açdığın oyunu mənim də başıma atsan. Bax, təmiz gözdən düşərsən ha. Yaxşı, yaxşı ütülə. Necəsən? Yaxşısan? Bir adam. Yox, yaxşısan, yaxşısan, şükür. Vəymiş ağlama. Görmürəm. Ləman, sən əməliyyatdan hələ təzə çıxmısan, görərsən. İndi görmək istəyirəm uşaqlarımı. Yaxşı, tibb bacısına deyərəm. Tibb bacısına deyərəm, gətirər onu. Ayşə. Hə? Məni ağlatma, mən uşaqlarımı görmək istəyirəm. Yaxşı, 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 sakit ol. Sakit ol, uzan, uzan, uzan. Görmək istəyirəm, ay. Dedim də, tibb bacısına deyirəm, gətirər. Gətirsin, görəm. Yaxşı, yaxşı, narahat ol. Sakit ol. Allah'ımı istəyirəm. Uşaqlarımı. Yaxşı, yaxşı, sakit əşək. Başı istəyirəm, uşaqlarımı görmək istəyirəm.
Nailə. Nailə mənim qızım. Nailə. Dayı. Rəşid. Nə yaxşı gəldi. Rəşid. Nailəni. Nailəni. Çal. Qoy gəlsin bura. Ona sözüm var. Sonra gec olar. Nailə getdi. Sən indi onu fikirləşmə. Baş həkimlə danışmışam, narahat olma. Hər şey yaxşı olacaq. Mən indi təzəlik etməliyəm. Amma yenə gələcəm. Kızım, orada cebimde kağızda telefon numarası var. Xahiş edirəm, zəng elə ona. Demək, Nailənin atası xəstəxanada səni gözləyir. Tez gəlsin. Yenə də eyni söhbətləri eləyəcəksənsə, mən bunu eşitmək istəmirəm. Yox, Fərəh haqqındadır. Fərəh haqqında? Hə. Fərəhgilin sinfində uğurluq olub. Nə olsun ki? Bunun sənə nə dəxli var, mənə nə dəxli var, Fərəhə nə dəxli var? Sən başa düşmürsən, bütün uğurluq Fərəhin üstünə qalıb. Bütün sinifdə hamı ağzına gələn deyib Fərəhə. Ürəyim sıxıldı. Ay. Ürəyim sıxıldı. Ay, ürəyim sıxılır. Ay. Ay, kif. Bu tibb bacısı gələn oxşamır. Özüm gedib uşaqları gətirəcəm. Yaxşı, dayılama, yaxşı. Elə elirsən, keç bilmirəm, nə edeyim? Sən bu uşaqların anasısan, mən bədbəxt atası. Elə bilirsən, mən asandı. Nədir, mən daşa? Amma dözürəm. Bir dəyər dözürəm də. Nəyə dözürsən, ay ki? Hə? Mənə bax. Mənə bax. Nəyə dözürsən? Yoxdur, Ləman.
Dayı. Dayı necə? Necə olacağım oğul? Gördüğün kimi. Vəziyyətim ağırdı. Oğul. Ölüm ayağımda. Senden bir xahişim var. Nailəyə zəng elə. Qoy gəlsin bura. Ona sözüm var. Bəlkə sonra görmədim onu. Yaxşı dayı, başdır. Bu dəqiqə zəng edirəm. Alo, Nailə, necəsən? Mən indi xəstəxanadayam. Sən atanın yanında. Səni görmək istəyir, tezcə xəstəxanaya. Siz onu hardan tanıyırsınız? Nailə, indi bunları danışmağın vaxtı deyil. Tez gəl, sənə çox vacib sözləri var. Mən də uşaq olanda çox gözlədim onun yolunu. Gəlsəydi, çox yaxşı olardı. Bilirsiniz nə var? O gəlmədi, mən də gəlmirəm. Gəlmədi, hə? Hələ bilirdim, gəlməyəcək. Oğul, mənim bu dünyadan keçmək vaxtım gəlir, çatıb. Dayı, nə olar, belə danışmayın. Heç vaxt belə şey olmayacaq. Siz düzələcəksiniz, hər şey yaxşı olacaq. Olacaq, oğul, olacaq. Mənim də etibar eləyəcəyim bir adam yoxdur. Nailənin bugünə düşməsinin əsas günahkarı mənim. Ana, atalıq eləyə bilmədim. Onun yanında ola bilmədim. Bu da axır. Oğul, səndən bir xahişim var. Qızımı, ailəni sənə əmanət edirəm. Ondan o həyat olur. Onsuz da hamı ondan üz döndərir. Heç olmasa sən ona sahib çıx. Dayı. Dayı. Dayı, nə oldu sənə? Dayı. Dayı. Ay dayı. Yenə nə gic-gic danışmaq istəyirsən? Bu dəfə sənin gicdiyindən danışacağam ama. Ha, Elçin. Yer gidişindən məşğul ol. Elçin, qulaq, sənin o ortağın var, ha? Hə, var. Nə olub ki? Yəni, o fırıldaqçan biridir. O sənin başvalladı, hər şey sənin əlindən almaq istəyir.
Buradan o yana özüm gedərəm. Bilirsən nədən qorxuram? Nədən? Bir gün bu xoşbəxtliyimizin bitməyindən. Biz istəməyəndən sonra niyə bitsin ki?